İmişli rayonunda qoyunlar tələf olub. Tələf olan Malqara kənd sakinləri Məmmədov Rəhim və Məmmədov Rasimə aiddir. Onlar iddia edirlər ki, heyvanlar qonşuları Musayev Səxavət tərəfindən öldürülüb. Artıq bu neçəndi qoyundu zəhər yeyib öldürür Musayev Səxavət. Oradan çəpərdən buradan atır, meyvəni dərmana bulayıb atır buradan heyvana. Neçəndi heyvanı zəhər yeyib öldürür. Rəhim və Rasim Məmmədovların iddiasına görə Şahverdili kənd sakini Səxavət dəfələrlə həyətlərindəki malqaranı və toyuq cücəni zəhərləyib. Bu iddiaların nə qədər əsaslı olduğunu öyrənmək üçün qarşı tərəflə əlaqə saxladıq. Mən nə bilim ki, o qoyulamadır. O mən sübut elə, fakt elə, xayş elə, bir dənə nümayəndə göndər gəlsin, baxın. Mən şərxat eləməyəm, amma mən də deyim şərxatadır. Gəlsin desin, bu qonşular görsün, qoyunları ölüm. Şikayətçilər deyir ki, aralarındakı narazılıq Səxavətin kəndə xidmət edən su kanalının üstündə qanunsuz tikili yeraltı kabel xəttinin üstündə qanunsuz tövlə tikməsindən sonra başlayıb. Ona bu əməllərini irad tutanda isə 87 yaşlı atalarını söyüb ona əl qaldırıb. Gəl mənim yaşadığım evimə bax. Tualetin kanalizasiyası mənim pəncərəmin arasında. Bu tualeti aparsın, qapısında çəksin. Mən qapımda elədiyim kimi. Bütün pəncərəmin ağzına səhərədən yata bilmirəm. Bəli, mən də onlar orada yığışırsın. İcra hakimiyyəti gətirdilər. Bələdiyəni gəldi, polis gəldi. Oradan gəldilər, dedilər, ay bala, gedin oturun yerinizə. Bu cəmatın tikilisidir, bu yoldur. Onun atası biz görmüşük, heç onun atası var ki, mən bilmiyorum, atası durur ölür. Heyvanları tələf olan şikayətçilər Musayev Səxavət Telmanoğlunun əməllərinə hüquqi qiymət verilməsinə və onun məsuliyyətə cəlb olunmasına görə Daxili İşlər Nazirliyi və Baş Prokurorluğa müraciət ediblər.